Rəhman və Rəhim Allahın adı ilə. Salam dostlar. AliExpress-dən biraz öncə sifariş verdiyimiz paketlər artıq gəlib çatdı. Bu paketlərdə toxumlar olmalıdır. Və bunların birində orijinal paketdə qablaşdırılmış, digərində isə açıq halda olan toxumlar. Gəlin elə bundan başlayaq. Və görək bizim sifariş etdiyimiz toxumlar hansı vəziyyətdə gəlib çatıb. Biz toxumları iki ayrı-ayrı satıcıdan sifariş etmişik, ona görə də sifarişimiz iki ayrı paketdə gəlib. Aldığımız malların üzərində bizə onlar kiçik bir hədiyyədə əlavə ediblər və bu da yapışqanlı may böcəyi. Belə. Paketdə başqa bir şey qalmadı. Keçək indi də toxumlara. Qeyd etdiyim kimi, burada orijinal paketlərdə qablaşdırılmış toxumlardır. Bəli, bu onların özlərinin qablaşdırdığı paketdir və başlayıq ilə birinci daha orijinal paketlərdən. Bu, hamımızın tanıdığımız tut ağacı, tut meyvəsidir və iri tut meyvəsinin toxumları var burada. Bu isə yumurta deyil, bu ağ rəngli badımcandır. Onun tarixinə baxaq. Burada 2013-cü il göstərilir. İndi isə artıq 2017-ci ildir. Və bayaqki tuta nəzər salaq və burada da 2016-cı il olduğu göstərilir. Yəni bu tut toxumu artıq təzə toxumdur. Bu isə yumru qara rəngli badımcandır və onun tarixinə baxaq, bu da 2013-cü il qeyd olunur. Bəli, nədənsə bunlar köhnə tarix göstərilir və bu da Çin xiyarı, toxumların səsini eşidirsiniz. Biz bundan sifariş etmişik vaxtı ilə və əldə etdiyimiz məhsulu da yerləşdirmişik. Bunun tarixi isə 2015 göstərilir. Yəni, bu elə də gec deyil. Burada isə döymə üsulu ilə 2016-cı il olduğu göstərilir. Belə. Bu isə çox az adamın tanıdığı qulançardır. İnsan orqanizminə çox faydası var və bunun da tarixi 2016-cı il göstərilir. Həmçinin üzərində döymə üsulu ilə 2016-cı il burada da qeyd olunur. Və bu da sarı rəngli qarpız və qeyri-adi qarpız sortudur və bu da 2013-cü il qeyd olunur. Da belə və bu da badımcan yox, bu məhz pomidordur. Buradakı əvvəl baxdığımız badımcanla fərqi odur ki, bu yumru badımcandır. Bu isə qara rəngli pomidor. Yəni hər ikisinin qeyri-adi xüsusiyyətləri, birinin forması, birinin rəngi. Bu da 2013-cü il göstərilir. Bu isə el arasında qın adlandırdığımız uzun lobyadır və onun qırmızı rəngindən 2015 tarixi göstərilir. Və gəlin maraq üçün bunu kəsək və baxaq görək toxumları necə gəlib çatıb və inşallah qismət olarsa biz digər toxumlar barəsində də ayrıca video çəkib sizə təqdim edərik və onların düzəldilməsi və daha sonra qismət olarsa onların
verdiyi məhsulları təqdim edərik. Biz vaxtilə sifariş etdiyimiz çin xiyarı toxumunu əkdik və ondan əldə etdiyimiz məhsulu da video şəklində yerləşdirmişik və bu videonun linkini aşağıda qeyd etmişik, istəsəniz baxa bilərsiniz. Bu da lobyanın toxumları və özü kimi qırmızıdır toxumların da rəngi və artıq içərisində bir ədədi yararsız haldadır. Buna görə adətən paketdə göstərilən saydan 1-2 ədəd artıq əlavə edirlər. Gəlin görək, burada neçə ədəd toxum olacaq? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 17 ədəd toxum vardır və burada üzərində 18 ədəd toxum qeyd olunur və onlar nəinki artıq hələ bir ədəddə kəm halda göndəriblər. Bu isə visteriya ağacının toxumlarıdır. Bəli, visteriya ağacı haqqında qısa məlumat verim. Toxumlarının necə iri olduğunu görürsünüz və bu ağac əsasən dekorativ bitki kimi, ağac kimi əkilir və həyətlərə, bağlara yazda çox gözəl görünüş verir. Və biz də 10 ədəd bu toxumdan sifariş etmək qərarına gəldik. Kiçik qəpiklərə oxşayır. Keçək onların özlərinin qablaşdırdığı paketə. Bu paket onlar tərəfindən qablaşdırılıb. Burada bu bitki haqqında yox, ümumi məlumatlar qeyd olunub. Bu da bizim toxum, çikas toxumu və bu palma ağacına oxşayır. Biraz da xurma ağacına, palma ağacına belə subtropik bitkidir. Gördüyünüz kimi tumu çox möhkəm qabığa malikdir. Ölçüsü də kifayət qədər iridir. Gəlin ölçək baxaq. Eni 3 cm və uzunluğu isə 4 cm. Gördüyünüz kimi kifayət qədər iri toxumdur və bunun xüsusi düzəldilmə qaydası vardır. Keçək növbəti satıcıdan aldığımız toxumlara. Bu toxumlar mane olmasın deyə qırağa çəkək. Bəli, bu satıcıdan açıq şəkildə çoxlu sayda toxumları almışıq və o toxumlar bizə hansı cür qablaşdırılıb, indi birlikdə baxacaqdır. Budur, bizim buradakı toxumlar, səhv eləmirəmsə 17 sayda toxum sifariş etmişdik və gəlin onlara bir-bir nəzər salaq. Bax, bunu sifariş etməmişdik, bu da onların bizə hədiyyəsidir. Bunu çalışarıq ayrıca video şəklində sizə təqdim edək. Onlar da hədiyyə etmək qərarına gəliblər. Burada zambaq toxumu olmalıdır. 2 ədəd zambaq toxumu və bu toxumlar qeyri-adi sortdur. Ice cream zambağı, yəni dondurma zambaq toxumu çiçəyi dondurmaya oxşayır. Gördüyünüz kimi artıq bir qədər cüzərib.
Və bu da çox güman ki, yol gəldiyi müddətdə baş verib və ölçüsü kifayət qədər iridir və düzərtisi də artıq var, yəni tam sağlam toxumdur. Və qablaşdırma da imkan verib ki, o yolda qırılmasın. Bu da ikincisi. İkincisinin də görünüşündən sağlam olduğu nəzərə çarpır. Bunlar rütubətə qarşı bir qədər həssasdırlar. Bu da onların ikinci bir hədiyyəsi. Çünki biz günə baxan tumu sifariş etməmişdik və burada da onun hədiyyə olduğu qeyd olunur. Deməli, bu satıcı da bizə 2 ədəd hədiyyə əlavə edib. Çox sağ olsun. Burada onların siyahısı vardır. Daha doğrusu bizim sifariş etdiyimiz toxumların siyahısı. Və burada da elə doğrudan da 17 ədəd sifariş etmişik və hər birinin kiçik şəkli və qısa məlumat, daha doğrusu kodu siyahıda dərc olunub. İndi bu toxumların 17-sinə də qısa nəzər salarıq. Bu siyahıda onlar kodlarla göstəriblər. Toxumların üzərində də həmin kodları, yəni rəqəmləri qeyd ediblər. Birinci toxum gül toxumu, begoniya gülünün toxumu. İkinci toxumu da begoniyanın kaleus növü. Üçüncü toxumu axtaraq bir şey qeyd edeyim ki, begoniya gülünün bir neçə növü, 5-6 növündən sifariş etmişik və onların sadəcə olaraq fərqləri yarpaqlarının rəngindədir və həmçinin yarpaqlarının quruluşunda, formasında və onların qiymətinin ucuz olduğundan istifadə edərək biz bu gülün bir çox növlərindən sifariş etdik. Nömrəli toxum burada dondurma formalı zambaqdır. Əvvəldə baxdığımız bəli 2 ədəd ice cream zambağıdır. Dondurma çiçək formalı zambaq. Və 4-cü toxumu axtaraq 4-cü toxum bizdə olmalıdır. Rəngli evkalipt. Qabığının rəngi müxtəlif rənglərə çalan evkalipt ağacı. 5-ci isə bizdə Colorado küknarı olmalıdır. Colorado küknarı həmçinin mavi rəngli küknar. Gözəl quruluşa malikdir. Həmçinin qeyri-adi rəngi vardır. Budur, bu da həmin küknarın toxumları. Növbəti 6 rəqəmli toxum. Budur, bu da 6-cı toxum. 7-ci toxum qarpız toxumu olmalıdır. Və budur, qarpız toxumu. Uzun sov formalı qarpız. 8-ci isə bu da uzun sov formalı pomidor toxumu. 9 burada kələm. Amma bu 9 budur. Biz 6 əvəzinə qeyd etmişdik. Bu kələm toxumu budur. 9-cu. 6-cı isə burada kofe, yəni qəhvə ağacının toxumudur. 10 nömrəli toxum isə mimoza bitkisinin, yəni küsən gül, küstüm gülü kimi tanıdığımız mimoza bitkisinin toxumlarıdır. 100 ədəd burada olduğu qeyd edilir. Biz vaxtilə sifariş etmişdik bunu orijinal paketdə.
budur və bizim orijinal paketdə aldığımız toxum ötən ildə məhsul verdi, daha doğrusu bitdi, düzəldi bu ildə və onun toxumları ilə bu toxumları müqayisə edək. Toxumlar eynidir, amma rənglərində bir qədər fərq vardır. Bunu da sınaqdan keçirərik. Orijinal paket qane etdi. Görək, hansı toxumlar qaldı. Və 11 nömrəli toxum isə xiyar toxumudur. Qeyri-adi, gilə meyvələri qarpıza oxşayan xiyar sortu. Və 12-ci isə, daha doğrusu bundan belə olan sortlar, begonya gülünün növləridir. Yəni, əvvəldəki toxumlarda bunlar da. ...12, 13, 14, 15, 16 və 17-ci toxumlar begoniyanın növləridir, kaleus və digər növləridir və bunlar da ucuz qiymətə olduğuna görə müxtəlif çeşidlərindən sifariş etdik. Bu toxumların linkini yaxud da ümumilikdə satıcının linkini videonun aşağısında qeyd edərəm. Sifariş etmək istəsəniz baxarsınız. Onların hədiyyəsinə bir də baxaq. Bu kürəcikləri suya atdıqda ölçüsü böyüyür, suyu özündə uzun müddət saxladığına görə dipçəklərdə, həmçinin güldanlarda istifadə olunur. Bizim bu dəfəki toxumlarımız bunlar idi. Və siz də xarici saytlardan ağac, gül, hər hansı bitki növü, toxumu sifariş etmək istəyirsinizsə, və bu işdə çətinlik çəkirsinizsə, bizə müraciət edə bilərsiniz. Əlimizdən gələn köməkliyi etməyə hazırıq. Həmçinin qismət olarsa, bu bitkilər haqqında ayrıca məlumat verəcəyik. Sağ olun, Allah amanında.